Salam əziz dostlar, sizlə yenə Tahir Ustadır. Növbəti əl işimizdə sizə əsərimizi təqdim etmək istəyirəm. Bu işi Rabbim Usta ilə bərabər işləmişik. Bu işimizin sadə kərpiçdən işlənilib, içi oda davam kərpiçli və həmişəki kimi içinə işıqlar qoymuşuq, qaz çəkmişik. 22 şişdən ibarətdir. Altına kürə yerləşdirmişik. Kürənin eni 65, dərinliyi 80 santimetrdir. Kürəmiz qazla işləyəcək və üstünə istiyorsan cihazı qoymuşuq. Salam əziz dostlar, xoş gördük sizləri. Ocağımız palisolardan həmişə kimi ibarətdir. Odunla və qazla işləyir. Bu bizim oda davamlı şüşəmiz. Bu da alt siyirtmə yerində. Bir də mangal kompleksinin dizaynına uyğun olaraq tumbaları belə ərsəyə gətirmişik. Baxın olsun, qiymət verin. Çox sağ olun, var olun. Əziz dostlar, hələlik sağ olun. Gələn çəkilişlərimizə qədər sizlə Tahir Usta ilə, Rabbim Usta ilə.